Bütün dünya Qarabağı Azərbaycanın hissəsi hesab edir. O, yalnız ərazisini bərpa etdi. Heç kim Azərbaycanı ittiham etmədi. Bu dünyanın qanunu belədir. Bizi Dağlıq Qarabağın Azərbaycanın hissəsi olması ilə razılaşmağa məcbur edəcəklər. Artıq heç nə bizdən asılı deyil. Hər şey bitdi. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bunu Ermənistanın birinci prezidenti Levon Terpetrasyan deyib. Bu məsələdə Ermənistanın müttəfiqi yoxdur və heç vaxt olmayıb. İndi vəziyyət daha çətindir. Bizim heç nəyimiz yoxdur. Ermənistanın həlledici səsi yoxdur, Petrasyan qeyd edib. Ex-prezident Robert Köçəryanın yeni müharibə bəyanatını təhlükəli hesab etdiyini söyləyib. Bu problemlərə gətirib çıxara bilər. İndi orada Azərbaycan qoşunları var. Bu yalnız müharibə halında mümkündür. Köçəryan yeni müharibə vədini verir deyə ex-prezident qeyd edib.